Xalqımızın milli mənəvi irsini, bolluğu, bərəkəti və xeyirxahlığı təcəssüm etdirən Novruz bayramı Sumqayıtda böyük təntənə ilə qeyd olunub. Bayram tədbirində Sumqayıt Şəhər İcra Hakimiyyətinin başçısı Zakir Fərəcov, hüquq mühafizə orqanlarının, idarə müəssisə və təşkilatlarının rəhbərləri, şəhid ailələri, qazilər, şəhər ictimaiyyəti iştirak edib. Dədə Qorqud və Bahar qızı xeyir dua verərək Novruz bayramının xalqımıza uğur, bol ruzi bərəkət gətirməsini arzulayıb. Milli geyimli uşaqlar meydanda rəqs ediblər. Novruzun personajları olan Kosa və Keçəlin iştirakı ilə qədim xalq rəqsləri və oyunlar, idmançıları müxtəlif nömrələri mərasim iştirakçıları tərəfindən maraqla qarşılanıb. Sumqayıt Şəhər İcra Hakimiyyətinin başçısı Zakir Fərəcov şəhər sakinlərini təbrik edərək bayram tonqalını alovlandırıb. Tədbir iştirakçıları xalqımızın əsrlər boyu qoruyub saxladığı milli mənəvi dəyərləri özündə əks etdirən səhnələrə, milli geyimlərimizin, mətbəximizin, xalq yaradıcılığın və sənətkarlığının ən gözəl nümunələrinə tamaşa ediblər. Xalqımız özünü milli və tarixi ənənəsinə çevrilən Novruzu həmişə olduğu kimi bu ildə böyük sevinclə qarşılayır. Yazın gəlişi, təbiətin, bütün canlıların oyanışı, gecə ilə gündüzün bərabərləşdiyi bir günlə bağlı olan bu bayram Azərbaycan xalqının milli düşüncəsi və milli ruhunu özündə əks etdirir. Bütün Sumqayıtları Novruz bayramı ilə münasibəti ilə təbrik edirəm. Qoy bu ilki bayram bizə əmin-amanlıq gətirsin. Hər kəsə bu bayramda və bu bizim təqvimdə yeni ildə yeni-yeni uğurlar, can sağlığı, xoşbəxtlik arzulayıram. Sumqayıtda çox böyük şənliklər qurulub. Bu şənliyin iştirakçısıyıq. Bu bayramlar əvvəlki bayramlardan təbii ki, fərqlənir. Çünki ürəyimizdə də bir, qəlbimizdə də bir bayram var. Qarabağ qəlbimizdədir, Şuşa qəlbimizdədir. Novruz xalqı milli təfəkkür tərzini, onun həyat və məişətini, adət və ənənələrini özündə yaşadan əsil el bayramıdır, əsil el mərasimidir. Odur ki, xalqımız durduqca Novruz adət ənənələrini, onun yaratdığı mədəni sərvətlər də bizimli olacaq. Çünki Novruz bayramı dərin milli köklərə, zəngin adət ənənələrə malik olmaqla, xalqımızın ictimai və mənəvi həyatında əhəmiyyətli hadisədir. Novruz həm də xalqımızın milli həmrəyliyinin rəmzidir. Ona görə də Novruzun timsalında ölkəmizdə malik olduğumuz milli mədəniyyət nümunələrinin qorunub saxlanılmasının özü belə bir mədəniyyət və bəşər əhəmiyyətli hadisədir. Dünyanın yaranışını tarixən ilk yaz günü ilə bağlayan xalqımız əsrlər boyu Novruz bayramını əziz tutub. Elə bu səbəbdəndir ki, Sovet hakimiyyəti illərində həyata keçirilən siyasət digər milli mənəvi dəyərlərimiz kimi Novruzu da Azərbaycan xalqının şüurundan silə bilmədi. Hər bir xalqın milli mənəvi dəyərlərinin qorunmasında və inkişafında tarixi şəxsiyyətlərin də üzərinə böyük vəzifələr düşür. Ulu öndər Heydər Əliyevin tariximiz qarşısındakı xidmətləri sırasında Novruzun yenidən xalqımıza qaytarılması kimi milli məsələ də var idi. Çünki məhz ümummilli lider Heydər Əliyevin sayəsində ümumi mədəni hərəkatın tərkib hissəsi kimi milli bayramımız olan Novruz ötən əsrin 70-80-ci illərində əvvəlki dövrlərlə müqayisədə kütləvi şəkildə qeyd olunmağa başladı. Ulu öndər Heydər Əliyevin müstəqil Azərbaycana rəhbərliyi dövründə isə Novruz təntənələri xalqımızın həyatına bir dəfəlik daxil oldu. Bugün Prezident İlham Əliyev də mədəni mənəvi irsimizə xüsusi diqqətlə yanaşır. Novruzun gəlişi ilə bağlı dövlətimizin başçısının hər il xalqa ünvanladığı təbriklər onun milli mənəvi dəyərlərimizə böyük ehtiramla yanaşdığını göstərir. Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.